Artıq o yox, bu yox. Doğmalarımızı itirməyə başlamışıq. Sosial şəbəkələrdə cavan-cavan insanların ölüm xəbərlərini görürük. Virus yayılmağa başladığı gündən yaş fərqi qoymadan can alıb. Amma indi isə cavanların ölüm xəbərini daha çox eşidirik. Doğmalarımızı itirdikcə xəstəliyin varlığına daha çox inanırıq sanki. Ancaq bu inam hissini yaşamaq doğmalarımızı itirməyimizə dəyərmi? Bilmirəm. Ən azından kaş əvvəldən inanıb qorunsaydıq kimi fikirlər beynimizi alt-üst etməsin deyə qorunmalıyıq. Fevral ayından başlayaraq səhiyyə sisteminin gücləndirilməsi üçün atılmış çox vacib addımlar, səhiyyə sisteminin gücləndirilməsi, ilkin səhiyyə xidmətinin təkmilləşdirilməsi, bizim tibb müəssisələrimizin avadanlıqlara təminatı, hər birimizin bildiyi kimi, əgər ilk günlərdə bizim 5-6 laboratoriyamız fəaliyyət göstərirdisə, bugün artıq o laboratoriyaların sayı 40-ı keçib. Yəni bu imkanların gücləndirilməsinə baxmayaraq, bu gün də Azərbaycan bütün başqa dünyada olduğu kimi bu pandemiya ilə mübarizədə bir çox çətinliklərlə üzləşib ki, bu bugünün reallığıdır. Əfsuslar olsun ki, bu tədbirlərin görülməsi təkcə səhiyyə xidmətinin imkanlarının gücləndirilməsi deyil. Burada bizim hər bütün dünyada olduğu kimi insanların, bütün dövlət qurumlarının səfərbər olub bu problemə bir ümumi prizmadan yanaşaraq bu problemi həll etmək lazımdır. Sərhəddə döyüş dayansa da, lakin həkimlər isə hələ də öz müharibələrinə davam edir. Səhiyyə işçilərimizin hazırda qayğılarına qalmalı, yaralarına məlhəm olmalı olan en sayda yaralı əskərlərimiz var. Virus artdıqca isə həkimlərin qayğıları da artır. Koronavirusun ilk günlərindən səhiyyə işçilərimizin xüsusi geyimlərdən nə qədər çox əziyyət çəkdiyini hamımız bilirik. Onları bu mübarizədə yalnız buraxmamaq gərəkdir. Həkimlərimiz bugün doğrudan da fədakarlıqla həmin xəstəxanalarda xəstələrimizə xidmət edir və hər birimiz də bilirik ki, bu problem nə qədər ciddidir və həkimlərimizin göstərdiyi fədakarlıq ona olan bizim qiymətimiz yalnız və yalnız ölkədə mövcud olan qaydalara əməl etməyimizdir. Peyvəntləməyə gəlincə isə Sultan Məmmədov qeyd edir ki, Avropa regionunda son 30 ildə Azərbaycan peyvənd proqramının icrası ilə bağlı aparıcı sıralarda olub. Pandemiya ilə koronavirusla mübarizədə bir neçə üsul var əlbəttə. Bunlardan biri də məhz profilaktikadır. Biz bu dəqiqə biz müəyyən karantin qaydalara tətbiq edirik, insanları müəyyən qaydalara əməl etməyə çağırırıq. Eyni zamanda profilaktik tədbirlərdən biri də məhz peyvənd proqramıdır ki, peyvəndin bugün görülən işlərlə paralel aparılması məhz gələn il bu problemin Azərbaycanda tam həll olunması yox, lakin böyük bir bu işin uğurla başa çatması üçün böyük bir addım olacaqdır. Mən əminəm ki, biz bugünkü qaydalara əməl etməklə, öz tibb səhiyyə sistemimizi gücləndirməklə və xüsusilə də gələn il biz əgər bu peyvənd proqramına başlasaq, mən əminəm ki, bu səhiyyəmizin üzərinə düşən bu layihə, bu problemlə bağlı yükü çox azaldacaqdır. Lakin peyvəndin tətbiqi o demək deyil ki, bu problem birdən aradan qalxacaq. Lakin bu, yenə də deyirəm, bu problemin həllində böyük bir addım olacaq və mən əminəm ki, səhiyyəmizin üzərinə düşən yük çox azalacaqdır və biz həmin bu qaydalara əməl etməklə, bugünkü həyat tərzimizi davam etməklə gələn il ərzində biz əlbəttə bütün dünya ölkələrinin təcrübəsindən də maraqlanırıq. Gələn il ərzində biz bu problemin həllinə nail ola biləcəyik. Yəni bu bütün dünya üçün, bir bəşəriyyə üçün böyük bir problemdir. Həyata keçirilən cəza tədbirləri isə bizi digər insanların yoluxdurma halının qarşısını almaq üçün nəzərdə tutulub. Həkimlər qeyd edir ki, tək tərəfin maska taxması bizi 60-70% qoruyursa, hər iki tərəfin maska taxması 99% virusdan qorunmaq deməkdir.